Mənim o heç bir məna ehtiva etməyən, heç açıqlama belə verilməsi gərək olmayan bir dəqiqəlik səs yazma adam 20 minni alıb, ay sural, ay belə nə bilim nə, bir qədər bir stəkanda fırtına yaratmaqla deyil ki, həbsdə deyiləm, həyatdayam. Mən öləndən sonra da sən danışa bilməzsən mənim haqqımda. Enulla Sən mənə 100 min manat təklif etmisən. Mən onu radd etmişəm. Necə 20 mindən danışırsan? Bu sözləri canlı efir zamanı Xural TV-nin baş redaktoru Əvəz Zeynallı haqqında səslənən ittihamlara münasibət bildirərkən deyib. O, əlavə edib ki, "Əmanətləri qaytarım" dedikdə sənədləri nəzərdə tutub və səs yazısında 20 min manatdan söhbət belə gedə bilməz. Ətraflı Zeynalovun öz dilindən dinliyək. Qocaq necə adamlar? Bunun tələsinə düşüblər. Ey onu ordan düzüb qoşub 20 min manat mı, dollarmı, yoxsa manat mı? 20 min manat alıb əvəzinə aldı. Və 20 min manat almışamsa mən ona niyə vururam? Bədbəxt olana niyə deyirəm dünən fərman verən bu gün can verir. Bə mə niyə səs yasında deyirəm, ə, qardaş, mən sizi müdafiə edən deyiləm, eh? Mən bu adamı müdafiə edən deyiləm. Mənim ən yaxşı şeyim, bunun müdafiəyim odur ki, bu adamı ölməyə qoymuyorq. Əzizdəm şəxsən indi də deyirəm. Rəsim Məmmədov çox ciddi şeylər danışır. Zərasim Məmmədov elə adamların adını çəkib ki, eynilər Rəsim Məmmədovun qələmini qırıb onu öldürəcəklər. Bu adam onun qələmini qırır. Niyə 20 mi? A, inflyasiya mı baş verir? Ramiz Mehdiyev o vaxtı Məni 10 min iddia vermişdi. Ramiz Mehdiyev bütün adamları 10 min 10 min iddia vermişdi. O kablokunun takıltısının tak, takıltısıyla, kablokunun tabanıyla məni tutturan kadın da 10 min manat demişdi. Aa, acaba tas kalkıp mı? Haberimiz yoktu. 10 ildən sonra 10 min kalktı mı? Niye 20 min? Mən Rasim Mehmet oldu. Tanımıram. Görməmişəm. Yoldaşını tanımıram. Ben e, hiç <laughs> Heç bir zaman ünseyətdə olmamışam. Və mən dedim siz, əziz tamaşaçılar, baxdınızmı? İndi baxdınızmı? Həmin e, o Rəsim Məmmədov haqqında 11 30-cu dəqiqədə gördünüzmü? Mən deyirəm ki, məndə çox önəmli səhvlər var. Bu vaxtda danışacam. Və vəssalam ünsünü yolmağa ehtiyacı yoxdur. İnsanlar, əziz tamaşaçılar, mən bil, siz nəyə gözlədim? Dedin bir, çox onlarladan çıxdı ki, burada nə var ki bu videoda? Nəyidir? İadə eləyim. Nəyi qaytarım? Nəyi qaytarım? Adamlar puldan söhbət gedir. Pul var. 20 min var. Hardan çıxdı 20 min? Harasından çıxartdı bu 20 mini? Sən 100 min təklif eləyibsən. Mən sənin 100 minini radd etməmişəm. Sən necə yürümündən danıb? Mən səni qəbul edə biləməmişəm. Sənin riskin olmuyor bəzənalı ilə görüşəsən. Sən xahiş eləyibsən ki, Əvəz Zənalı ilə danışım. Razılıq verilsə, mən nə demişəm? O itlə olmaz heçün. Mən dostlarımı satmaram.